Xoş gördük mənim dəyərli xalqım. Bugün sizlərə mən Ulu Borçalımın Qızıl Hacılı elinin dəyərli şair oğlu, şair Mahir bəy Səlinin Qızıl Hacılıyam adlı şeirini sizlərlə paylaşıram mənim əzizlərim. Şair yazır ki, məndən soran olsa kimsən, haralısan? Fərəhlə deyərəm, Qızıl Hacılıyam. Elimdir, obamdır, əzizdir canımdan. Fərəhlə deyərəm, Qızıl Hacılıyam. Yazı da mənimdir, o qışı da mənim. Torpağının hər bir qarışı da mənim. Hər vaxt daşdan çıxır çörəyim, dənim. Fərəhlə deyərəm, Qızıl Hacılıyam. Həm aranımdır o, həm də mənim dağım. Ruhları oxşayan gözəl Qaradağım. Güllü çiçəklidir hər bir bağçam, bağım. Fərəhlə deyərəm, Qızıl Hacılıyam. Atam da yaşayıb burada, nəslim də. Qədim Türk milləti soy köküm əslim də. Burada yaşayacaq bütün səlim də. Fərəhlə deyərəm, Qızıl Hacılıyam. İgidlikdə adı hər zaman başdadır. Səsi uzaqlarda, dağlarda, daşdadır. Yeri ürəklərdə, hər gözdə, qaşdadır. Fərəhlə deyərəm, Qızıl Hacılıyam. Fərəhlə deyərəm, Qızıl Hacılıyam. Qızıl Hacılı elinin tamadalığıyla cəmi borçalımız var olsun. Eşq olsun Qızıl Hacılı elinə, var olun.